müharibə dövründə bizə qarşı Minsk qrupuna həmsərlik edən ölkələrin BMT-dəki təşəbbüsü nəticə verə bilərdi. Bunu da hər kəs bilsin. Biz çoxları bilmir. Müharibə gedə-gedə bizə qarşı sanksiyalar tətbiq etmək istəyirlər. Biz öz torpağımızda vuruşuruq. Biz öz ərazi bütövlüyümüzü bərpa edirik. Bizə qarşı sanksiyaları tətbiq etmək ədalətsizlikdir, vicdansızlıqdır. Kim idi bunu təşkil edən? Minsk qrupuna həmsədrilik edən ölkələr. Kim bunun qarşısını aldı? Bizə dost olan ölkələr. Qoşulmama hərəkatına üzv olan ölkələr. Çünki biz qoşulmama hərəkatının sədri kimi özümüzü ləyaqətlə aparmışıq. Bu ölkələrə kömək eləmişik. Həm maliyyə yardım eləmişik, humanitar yardım eləmişik. Covid-lə bağlı 30-dan çox ölkəyə humanitar, maliyyə yardım göstərmişik. Onların maraqlarını müdafiə eləmişik. Və onlar da öz növbəsində bizə dəstək verdilər. Düzdür, hər hansı bir qətnamə qəbul olunsaydı belə bizi dayandıra bilməzdi. Heç kim və heç nə bizi dayandıra bilməzdir. Və mən müharibə dövründə dəfələrlə xalqa müraciət edərək demişdim. Rədd olsun düşmən bizim torpağımızdan, mən müharibəni dayandırıram. Ona görə beynəlxalq müstəvidə hazırlıq aparılmalıydı. İqtisadi sahədə hazırlıq aparılmalıydı. Biz əgər hansısa bir ölkədən, yaxud da ki, hansısa beynəlxalq maliyyə qurumundan asılı olsaydıq, biz müharibəni apara bilərdik? Əlbəttə ki, yox. Min cürə təzyiq edəcəklər bizə, təhkid edəcəklər. İmkanlarımızı kəsəcəkdilər.